Salam əziz üçüncülər, üçüncü sinif riyaziyyat dərsindən izahlara davam edirik. Mövzumuz həndəsi fiqurlar bölməsindən kəsişən və paralel düz xəttlər. Kəsişən və paralel düz xəttlər hansılardır? İlk öncə kəsişən düz xəttlər haqqında danışaq ki, kəsişən adından da məlumdur ki, bir-birinin üzərindən keçən, bir-birini kəsən. Yəni, aralarındakı məsafə getdikcə yaxınlaşırsa və yaxud da getdikcə uzaqlaşırsa, bunlar hansısa bir nöqtədə kəsəcəklər. Məsələn, biz iki düz xətt çəkək, məsələn, müəyyən bir hissəsi görünmüş olmasın. Deyək ki, belə bir düz xətti. Burada görürük ki, hələ ki, kəsişməyib. Amma bunlar arasındakı məsafə, ilk öncə aşağı hissəsinə baxsaq ki, bir-birinə xeyli uzaqdır. Getdikcə nə olub? Yuxarı qalxdıqca, yəni üst tərəfə getdikcə yaxınlaşmış olur. Və məlumdur ki, biz bu düz xətləri neynəsək uzatmış olsaq, mütləqdir ki, hansısa bir nöqtədə bunlar kəsişmiş olacaq. Biraz da bəlkə tamam uzadaq ki, tam düz olsun ki, təxminən, yəni müəyyən bir nöqtədə kəsişəcəklər bunlar. Və ya kəsişmə nöqtəsi görünürsə, deyək ki, yəni bu şəkildə kəsişiblərsə, bax bunların kəsişdiyi yer nə adlanmış olur? Kəsişmə nöqtəsi adlanır. Yəni ikisi bir-birinin üzərindən keçirsə, həmin nöqtə kəsişmə nöqtəsi adlanmış olur. Bu cür düz xətlər, kəsişən düz xətlər adlanır ki, bəs paralel düz xətlər nədir? Paralel düz xətlər arasındakı məsafə sabit qalır. Heç bir zaman bir-birinə yaxınlaşmır və ya uzaqlaşmır. Bunlar necə xətlərdir? Paralel düz xətlər. Sizin kitabınızda da verilmişdir. Hansı şəkildə olması çox da önəmli deyil. Yəni, bunlar arasındakı məsafə nə olur? Aralarında nə qədər məsafə varsa o qədər də qalmış olacaq. Heç bir zaman yaxınlaşmaz və ya uzaqlaşmaz. Əgər yaxınlaşıb uzaqlaşırsa, deməli bunlar necə xətlərdir? Kəsişən düz xətlərdir. Kəsişən düz xətlərin bəziləri kəsişdikləri nöqtədə, yəni kəsişdikdən sonra, daha doğrusu kəsişəndə və bu kəsişdikləri nöqtəyə baxdıqda görürük ki, bu burada yəni, kəsişdikləri nöqtə nə yaradır? Bucaqlar yaradır ki, bu bucaqlar əgər düz bucaq altında kəsişibsə, bu kəsişmə nöqtəsi düz bucaq altındadırsa, yəni bir başqa sözlə deyək, kəsişən düz xətlər düz bucaq əmələ gətirirsə, deməli bunlar perpendikulyar düz xətlərdir. Bax, burada da qeyd olunmuşdur. Sizin kitabınıza da bunlar haqqında yazıb ki, perpendikulyar düz xətlər düz bucaq əmələ gətirməklə kəsir. Yəni ki, kəsişdi, necə bucaq əmələ gətirdi? Düz bucaq əmələ gətirsə, bunlar perpendikulyar düz xətlər adlanmış olur. Mövzu haqqında qısaca danışdıq. Yəni, mənə elə gəlir ki, qaranlıq qalmadı. Siz rahat şəkildə paralel düz xətləri, kəsişən düz xətləri və perpendikulyar düz xətləri ayıra bilərsiniz. Bələdçi bölümündə bir tapşırıq var, yəni kəsişən paralel və ya perpendikulyar düz xətləri göstərin. Nümunə biri verib ki, məsələn, nümunədə əgər paralelsə, aşağısına yazırıq paralel düz xətlər. Məsələn, A nədir? A burada kəsişən düz xətlərdir. Nə yazırıq? Kəsişən düz xətlər. Altını, yəni bu cür şəkil çəkirik, məsələn, deyək ki, bu şəkili çəkdik, beləncik. Altında nə yazırıq? Uzatmağa ehtiyac yoxdur, çox böyük də yazmağa ehtiyac yoxdur. Məsələn, deyək ki, A-nı yazdıq. Belə bir qısaca bir şəkil çəkirik. Yəni, çox böyük olmasın. Aşağısında nə yazırıq? Kəsişən düz xətlər. Yusuf, bu qədər yazaq da bunu da. Kəsişən düz xətlər. Düz. İstəsəz, yəni, çox da uzatmağa xətlər sözünü aşağıya. Xətlər. Digərlərində bu cür, məsələn, deyək ki, B-dəki nədir? B-dəki əlbəttə ki, perpendikulyar düz xətti, düz bucaq altında kəsişib. C necədir? Bax, C kəsişən düz xətti. Səbəbi nədir kəsişən? Çünki getdikcə aralarındakı məsafə yaxınlaşır bir-birinə. Yaxınlaşırsa, mütləqdir ki, bunlar nə olacaq? Hansısa bir nöqtədə kəsişəcəkdir. Bunlar kəsişən düz xətlərdir.
Dedeyse nədir? Paralel düz xətlərdir. Bir daha deyirəm. Aralarındakı məsafə sabit qalmırsa, yəni ki, eyni ölçüdə qalmırsa, getdikcə yaxınlaşır və ya uzaqlaşırsa, bu cür düz xətlər kəsişən düz xətlərdir. Davam edirik. Tapşırıqlarla müstəqil iş. Artıq müstəqil iş siz özünüz rahat şəkildə həll edərsiniz. Sadəcə biraz köməli edir. Şəkillərdəki kəsişən paralel və perpendikular düz xətlərə xətləri müəyyən edin deyir. Toxuma milləri. Bilmirəm, bir çoxunuz nənələrimiz, yəni mən uşaq olanda nənələrim toxuma köynələr tikərdilər və ya da corablar tikərdilər ki, o vaxtları toxuma millər vardı. İki mil bir-biri ilə kəsişirdi və bu toxumanı əlbəttə biz də uşaq olanda həvəslə istifadə edərdik. Biz də işləyərdik bəzən nənələrimizdən kömək istəyərdik. İndi də bir çoxu, yəni bu toxuma işi ilə məşğul olanlar var. Əslində o vaxtda hər kəs bunu bacarırdı, hər ailədə vardı. Amma indi çox az-az insanlar bu işlə məşğul olur. Görmüşsünüzsə, yəni bu toxuma milləridir. Bunlar kəsişən, yəni bunları bir düz xətt olaraq fərz etmiş olsaq, necə düz xətlərdir? Kəsişən düz xətlərdir. Dəmir yolların reisləri. Dəmir yolların reisləri heç vaxtı, yəni belə deyək də, əslində kəsişən yerləri var, onlar çıxmaq şərti ilə, yəni uzun-uzadı bunlar kəsişməyəcəklər və bunlar paralel düz xətlər hesab olunur. Saatın əqrəbi. Saatın əqrəbi nədir? Burada kəsişiblər bir-birinə. Daha sonra yollar. Bu yollar nədir? Kəsişən yollardır. Kəsişiblər. Yəni gördüyümüz yerə görə əlbəttə ünvanlayırıq. Məsələn, deyək ki, biz bəzən İpək yolundan istifadə edirik. Yolun sağı və solunda görürsən ki, paralel olaraq uzanmış olub. Biz şəkildəki yollardan söz gedirik. Daha sonra elektrik xətləri, dirəklər yox, daha doğrusu xətlərdən söz gedir. Xətlər də nədir? Paraleldir. Bunlar da paralel düz xətlər kimi götürülə bilər. Davam edirik. Növbəti səhifədə ikinci tapşırıq yazıcı. Şəkilə əsasən suallara deyir, cavab verin. Biz də cavab vermiş olaraq. A-da yazır, hansı küçələr paraleldir? A-nı yazdıq. Paralel küçələri görürük biz. Bunlar paralel küçələr. Başqa paralel küçə yoxdur burada. Ona görə də bunlar necə küçə, hansı küçələrdir? Paralel küçələri yazın deyir. Biz də yəni bu sualı yazdıqdan sonra altında yazarıq. Nə? Yaşıl bağ, bir də ki meyvəli yazırıq. Yaşıl bağ, vergül, bir də meyvəli. İki dənə olduğuna görə yaşıl bağ və meyvəli də yaza bilərik. Əslində, və meyvəli yazsaq daha düzgün olar. Siz və yazarsınız. B-yə baxırıq. B-də nə yazar? Hansı küçələr kəsişir? Hansı küçələr kəsişir? Yaşıllıqla çiçəkli. Yəni, perpendikulyar olaraq kəsişmədən söz getmir. Digər şəkildə. Hansılardır? Yaşıllıq, bir də çiçəkli. Görürsünüz, uzadır, uzatdı. Haradasa kəsişəcəklər, kəsişiblər zaten. Nöqtənin bir hissəsi görünür. Ona görə də yazırıq. Yaşıllıq. Və çiçəkli. Başqa kəsişən yoxdur. Ya var, yaşıllıq və çiçəkli. Bu bir. İkincisi, meyvəli və, üzr istəyirəm, bunu gözümdən qaçmışdı. Meyvəli və yaşıllıq, yaşıl bağ və yaşıllıq da bir-biri ilə kəsişdiyinə görə bunları da yazırıq. Bu bir. İkincisi oldu nə? Burada yaşıl bağ, yaşıllıq. Yaşıl bağ və yaşıllıq. Böyük hərfinə yazaq, kiçik hərfinə. Yaşıllıq və meyvəli. Bunlar da kəsişiblər. Yaşıllıq və meyvəli. Başqa kəsişən yoxdur. Bu ikisi kəsişib, bunlar kəsişiblər. Bu da kəsişmiş olub. Başqa kəsişən yoxdur. Gəldik. Nə? Sonuncu. Hansı küçələr perpendikulyardır? Perpendikulyar küçə
baxırıq ki, yaşıllıq, yaşıl bağ və çiçəkli yaşıl bağ və çiçəkli yazırıq, C-ni yazaq. Sadəcə bir şeyə diqqət edirəm ki, bu yollar deyir, bu küçələr sözcədir ki, yaşıllıq küçəsi, yaşıl bağ küçəsi gəlib yaşıllıqdan keçmiş oldu. Tamam. Biraz yollardan söz getmiş olsa daha doğru olardı. Yazır ki, yaşıl bağ ya yaşıl bağ və çiçəkli. Bir də meyvəli çiçəkli. Və çiçəkli. Başqa, bu qədər, növbəti tapşırıq. Keçməzdən öncə bizə həndəsi fiqurlar haqqında məlumat verib. Yəni həndəsi fiqurlar latın hərfləri ilə adlanır. Məsələn, nöqtə A nöqtəsi olaraq qeyd edə bilərik bunu deyir. Deyir, yaxud daha doğrusu elədir. Parçaları, parça iki nöqtə arasında olan məsafədir və bu nöqtələr mütləq, yəni təpə nöqtələri böyük hərflərlə qeyd olunmuş olur. Məsələn ki, M, N. Düz xətt, əlbəttə ki, nöqtələr çoxluğu olduğuna görə biz düz xətti, məsələn, kiçik hərflə yazırıq. Şuanı da kiçik hərflə qeyd edə bilərik. Nə oldu? Başlanğıcı A oldu, məsələn, A düz xətti, B düz xətti, məsələn, bir başqa düz xətt çəkdə bu oldu, B düz xətti bu cür. Daha sonra burada yazıb A, B, C. Bu təpə nöqtələrini əslində eniriş böyük hərflərlə qeyd etmiş oluruq. Daha sonra element nəsə bu təpə nöqtələri böyük latın hərfləri ilə, həndəsi latın, böyük latın hərfləri ilə qeyd olunmuş və təpə nöqtəsi olmasa kiçik latın hərfi ilə qeyd etmiş oluruq. A nöqtəsi mi? A düz xətti bu cür ABC üst bucağı və s. və ilaxır yazılmışdır. Yazıcı fiqurların tərəfləri uyğun parçalarla adlanır. Şəkildə təsvir olunan ABC üst bucağının tərəfi AB, BC və AC parçaları ilə düz. Əlbəttə ki, biz bilirik ki, bu təpə nöqtələrini birləşdirən parçalar nə əmələ gətirir? Fiqur əmələ gətirmiş olur və bu parçaların adları var. Yəni, iki nöqtə arasında olan hissə parçadır. Məsələn ki, az öncə bu üç bucaqdan AB parçası, AC parçası və BC parçası kimi yaza bilərik. Şəkildə KLM-in dörd bucaqlısının paralel və perpendikular tərəfləri hansılardır? Bizdən soruşur. Şəkildə, əlbəttə yuxarıda hansı verilib? K, L, M, N. Paralel tərəflər və bunlar qırmızı ilə yazaq ki, qarşı tərəflər, iki qarşı tərəf var ki, K, daha doğrusu paralel tərəfləri yazmış olsaq, deyir ki, L, M və K, N parçaları paraleldir. L, M və K, N parçaları paraleldir. Daha hansı deyir? Perpendikular hansıdır? Perpendikular isə əlbəttə K, L ilə M, L perpendikulardır və K, L ilə K, N perpendikular. Yəni, bu perpendikular tərəfləri də bunlardır. Uzatmış olsaq, bu perpendikular olmuş olacaq. Üçdə yazıcı xətkeşdən istifadə etməklə dəftərində kvadrat çəkin və adlandırın. Kvadratın bir-birinə paralel və perpendikular tərəflərini söyləyin. Xətkeşlə çəkmiş olarsınız dəftərinizdə. İlk öncə biz necə çəkdiyimizi bilməliyik. Nöqtələr qeyd olunur. Hansı tərəfin hansı uzunluqda olması bizə verilmədiyinə görə. Məsələn, damalarla qeyd etsək, deyək ki, 4 dama üfüqi, 4 dama aşağı, belə deyək də, şaquli, yenidən, yəni belə deyək, aşağı düşərik, 4 dama yenidən sola doğru, sağa sola hündürlük. Yəni, bunları birləşdirmiş olsaq, nə adlan, olacaq? Kvadrat olmuş olacaq. Bunları birləşdirək bu nöqtələri. Daha sonra neyiniriş adlandırırıq. Deyir ki, A, B, C, bu da olsun D. B yazdım D yerinə, D.
İlk öncə paralel tərəfləri. Paralel. Digər tərəfdən də perpendikulyar yazarıq. Perpendikulyar. Tamam. Çox uzun olduğuna görə biraz vaxt itkisidir. Paralel və perpendikulyar. İlk öncə paralel tərəflərindəki ki AB paralel əslində xətt budur. Daha sonra da DC. Onlar bir-birinə paraleldir. Daha sonra paralel olanlar əslində bunu biraz aşağı yazım çünki məndə yer olmadığına görə eynəməliyəm. Ardınca yaza bilmərəm. Altında yazmış olacağam. AB ilə DC paraleldir. O cümlədən AD ilə hansı paralel olacaq? BC paraleldir. Yəni bunlar qarşı-qarşı. Yəni qarşı tərəflər bir-birinə paraleldir. Əla. Perpendikulyar hansılardır? Əlbəttə ki D AD ilə DC bir-birinə perpendikulyardır. Yazırıq ki A D D C digəri AB ilə AD perpendikulyardır. AB AD ilə növbəti AB BC ilə və BC CD ilə CD ilə perpendikulyar olmuş oldu. Bu qədər. Keçirik növbəti tapşırığa görə növbəti. Bizdən başqa bir şey istəmirdi. Xeyr, söyləyin deyirdi. Biz zaten yazdıq bunları. Əslində söyləmək istəyirdi. 4-də yazışı şəkilə məsələ həll edir. Şəkilə əsasən suallara cavab ver. Cavab ver, şifahi olaraq. A düz xəttinə perpendikulyar olan düz xətt hansıdır? A düz xəttinə perpendikulyar olan düz xətt B düz xəttidir. Əlbəttə ki, düz xətti kiçik hərflərlə işarə edirik. A düz xəttinə perpendikulyar olan düz xətt B düz xəttidir. M düz xətti isə ondan kəsişib. Yəni ona perpendikulyar deyil. Daha sonra belə yazır. A və B düz xətlərinin kəsişmə nöqtəsi hansıdır? A və B düz xətlərinin kəsişmə nöqtəsi D nöqtəsidir. Nöqtələr böyük hərflə yazılır. D nöqtəsidir. M düz xətti ilə B düz xətti paralel yoxsa kəsişən düz xətlərdir. M düz xətti ilə B düz xətti əlbəttə ki kəsişəndir. Çünki bunlar arasındakı məsafə getdikcə yaxınlaşır və ya uzaqlaşırsa bunlar kəsişən düz xətlər adlanır. 5-də yazır ki, uşaqların fikirləri doğrudurmu? Cavabı əsaslandırır. Bütün perpendikulyar düz xətlər kəsişən düz xətlərdir. Lalə yazır ki, bütün kəsişən düz xətlər perpendikulyar düz xətlərdir. Xeyr. Bütün perpendikulyar düz xətlər kəsişən düz xətlərdir. Bu məlumdur. Kəsişirlər bir-birləri ilə. Amma əgər düz bucaq əmələ gətirirlərsə bunlar perpendikulyardır. Amma bütün kəsişən düz xətlər perpendikulyar düz xətlər deyil. Çünki bütün kəsişən düz xətlər düz bucaq əmələ gətirmir və hansı ki gətirmir, bu perpendikulyar adlanmır. Bu qədər. Yəni növbəti səhifələrin izahlarında görüşərik. Çox sağ olun.